Matta 4-cü fəsil. Bundan sonra İsa iblis tərəfindən sınağa çəkilmək üçün ruh tərəfindən səhraya aparıldı. İsa 40 gün 40 gecə oruç tutandan sonra açdı. O zaman sınağa çəkən yaxınlaşıb ona dedi: "Əgər sən Allahın oğlusansa, bu daşlara əmr elə, çörəklərə dönsün." İsa ona belə cavab verdi: "İnsan yalnız çörəklə deyil, Allahın ağzından çıxan hər kəlmə ilə yaşayar," deyə yazılmışdır. Sonra iblis onu müqəddəs şəhərə gətirdi və məbədin qülləsinə qoyub dedi: "Əgər sən Allahın oğlusansa, özünü aşağı at. Axı, Allah sənə görə mələklərinə əmr edər ki, səni əlləri üstündə aparsınlar. Ayağın bir daşa dəyməsin," deyə yazılmışdır. İsa ona dedi: "Allahın Rəbbi sınama," deyə də yazılmışdır. İblis yenə İsanı çox yüksək bir dağa çıxartdı. Ona dünyanın bütün padşahlıqlarını və şan şöhrətini göstərib dedi: "Əgər sən yerə qapanıb mənə səcdə eləsən, bütün bu şeyləri sənə verəcəyəm." İsa dedi: "Rədd ol, şeytan, Allahın Rəbbə səcdə et və yalnız ona ibadət et," deyə yazılmışdır. Bundan sonra iblis İsanı tərk etdi və mələklər gəlib ona xidmət eləyirdi. İsa Yəhyanın həbs olunduğunu eşitdikdə Qaliliyaya qayıtdı. Nazaretdən çıxıb Zevulun və Naftali bölgəsində Qaliliyaya gölü kənarında yerləşən Kifirnahumda məskən saldı. Bu, Yeşaya peyğəmbər vasitəsilə söylənən həmin söz yerinə yetsin deyə baş verdi. Zevlun və Naftali bölgələri, dəniz kənarı yol, Yordan çayının o biri tayı, müxtəlif millətlər yaşayan Qaliliyaya, zülmətdə yaşayan xalq möhtəşəm bir işıq gördü. Ölün kölgəsi diyarında məskunlaşanların üzərinə nur doğdu. O vaxtdan İsa vəz eləyib belə deməyə başladı: "Tövbə edin, çünki səmavi padişahlıq yaxınlaşıb." İsa Qaliliyaya gölünün sahilində gəzərkən suya tor atan iki qardaşı, Peter adlanan Şimonu və qardaşı Andreyi gördü. Bu adamlar balıqçı idi. İsa onlara dedi: "Ardımca gəlin, mən sizi elə balıqçı edəcəyəm ki, insan tutacaqsınız." Onlar dərhal torları kənara atıb onun ardınca getdilər. İsa oradan irəli gedib başqa iki qardaşı, Zabday oğlu Yaqubu və qardaşı Yəhyanı gördü. Onlar ataları Zavdayla birlikdə qayıqda torlarını düzəldirdi. İsa onları çağırdı. Onlar da dərhal qayığı və atalarını qoyub onun ardınca getdi. İsa bütün Qaliliyanı gəzir, onların sinagoglarında öyrədir, səmavi padişahlığın müjdəsini vəz edir, xalq arasında hər cür xəstəliyə və hər cür naxoşluğa şəfa verirdi. Onun haqqındakı xəbər bütün Suriyaya yayıldı. Ona görə də İsanın yanına hər cür xəstəlik və istirab çəkənləri, cinlərə tutulmuşları, epileptikləri və iflicləri gətirdilər. O da onlara şəfa verdi. Qaliliyadan, Dekapolis bölgəsindən, Yerusəlimdən, Yahudiyadan və İyardan çayının o biri tayından böyük izdihamlar İsanın ardınca gedirdi.